Əbəsə Qaşqabağını tökdü surəsi Məkkədən nazil olmuşdur. 42 ayədir. Bismillahir-rahmanir-rahim Bağışlayan və məhriban Allahın adı ilə. Əbəsə və qaşqabağını tökdü və üz çevirdi. Üzünü turşutdu və çevirdi. O çor yanına gəldiyinə görə peyğəmbərin huzuruna gəlmiş varlı bir şəxslə yaxud İslamı qəbul etmək üçün onun yanına gelmiş kör bir kişiyle rəftarını beyan edir. وَمَا يُدْرِيكَ لَعَلَّهُ Sen ne bilirsin? Belki de o, yaxşı əməllər etməklə günahdan paçlanacaqdır. اَوْ يَذَّكَّرُ فَتَنْ Yaxud haqq sözü eşitməklə öyüd nəsihət alacaq və bu öyüd nəsihət ona fayda verəcəyidir və islama gələcəyidir. Əmmə mən istəğmə. Amma dövlətli, yaxud özünü dövlətli və ehtiyacsız hesab edənə gəldiyidə isə. Fəən an Əntə ləvutəṣdə Şən onu yaxşı qarşılayırsan və istiqanlı rəftar edirsən. Və ma alənnə yəzzəkə Halbuki onun paqlanmamasına, İslamı qəbul etməməsinə görə sən məsul deyilsən. Və <Sessizlik> əm Sənin yanına gələrək doğru yol və xeyir tapmağa çalışan kəs. O özü də Allah'ından qorxduğu halda. Sən ona diqqət yetirmək əvəzinə başqaları ilə məşğul olursan Belə olmamalıdır. Bu Quran ayələri bir xatırlatma, öyüd nəsihətdir. <Sessizlik> Kim istəsə onun məzmununu xatırlayar və haqq yola yetişər. Və fuhuf Bu Quran çox dəyərli və şərəfli səhifələrdə və yazılardadır. Ma'rufun muqarrab. Uca, batildən, ziddiyyət və ihtilaftan uzaq və paq səhifələrdə. Onun üzünü lövh-ı mahfuzdan köçürən mələklərdən ibarət olan yazanların yahud onu vahiy mənbəyindən peyğəmbərə çatdıran mələklərdən ibarət olan elçilərin və ya onu dünyanın müxtəlif guşələrində qafillərə yetirən ümmətin alimlərindən ibarət olan səfirlərin əlləri ilə Onlar yaxşı iş görən əzizlərdi. <laughs> Ölsün insan nə qədər də kafir və nankordu. Min ay şey Allah onu neden yaratmışdır? Min nufatin khalaquhu faqaddara Onu qarışıq, dəyərsiz bir nütvədən yaratdı. Sonradan yaradılışının əvvəlindən kamalının zirvəsinə dəy kəmiyyət və keyfiyyət baxımından bütün hərəkətlərinə bir ölçü biçim verdi. Sonra yolunu xeyr və şər seçmən yolunu aql, iradə və ixtiyar verməklə ona asanlaşdırdı. <Sessizlik> Sonra onu öldürdü və qabrə qoydu. Kəlla Sonra da istədiyi vaxt onu dirildəcəyidir. Kəlləmə mə yəqdi mə amal. Belə deildir. İnsan Allahın əmrlərinə və bu neymətlərin müqabilində itaat və şükr etməmişdir. Fəslində o hələ də ona əmr olunanı tamam, çamal surette yerine yetirmemiştir. فَلْيَنْظُرِ الْاِنْسَانُ اِلٰى طَعَامِهِۜ Belaysa, hakkın güdret elini müşahede etme için insan öz yemeğine bakmalıdır. biz soyuq xusu bir tərzdə yağış, qar və dolu şəklində yağdırdıq. نَشَقَقْنَا الْأَرْضَ شَقًّا sonra da yeri xüsusi bir üsulla otların, ağacların və bulaqların halına müvafiq sürətdə yardıq. فَاَنْبَتْنَا ile orada den, mühtelif ve sayısız hesapsız növlerde denli bitkiler bitirdik. Üzüm ağacı ve her el bir neçə dəfə biçilən göğertiler, zeytun və xurma ağacı və hədəiqulba iri gövdəli və böyük ağaclarla dolu hasarlanmış bağlar və fəkihetu hem yaş hem de azuge için kurudulmuş meyve ve ot elef sizin ve heyvanlarınızın behrelenmeyi içindi ve izâ Beləliklə, qulaqları çar edən o nərə surun ikinci dəfə üfürləməsi gəlib çatdıqda Ya u mayfirrul mar'im min aghi O gün insan qaçar öz qardaşından O ummi va bi Anasından və atasından وَصَاحِبَتِهِ وَبَنِيهِ Zövcesinden ve oğullarından لِكُلِّ اِمْرِئٍ مِنْهُمْ يَوْمَئِذٍ شَأْنُ يُغْنِيهِ O gün her bir insanı Özü ilə edeceği işi gücü olacaqdır. O gün bir hüzler üzlər parıldayacaq. ve müsbir. və o gün bazı yüzlerde ise toz torpav ve kuduret olacaktır. Garanlık ve zulmet onları büryeceydir. Uleikhumul Kafir. tun fajr onlar həmin kafirlər və pozğunlardı